Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya Prezidenti Vladimir Putin nüvə silahından mümkün istifadə ilə bağlı açıqlamalar verib. Bakuviz bu barədə CNN Türkiyə istinadən xəbər verir ki, əgər Rusiya dövlətinin mövcudluğuna təhlükə yaranarsa, biz nüvə silahından istifadə edəcəyik, deyə Putin bildirib. Nüvə silahları ilə bağlı Rusiyanın hərbi doktrinasında hər hansı dəyişikliyə ehtiyac olmadığını vurgulayan Putin, bugün Rusiya dövlətinin varlığını təhdid edəcək heç bir vəziyyətin olmadığını da qeyd edib. O, həmçinin qərbin dəstəyi kəsilərsə, Ukraynanın ömrünə bir həftə qalacağını iddia edib.